Manchester City, Dortmund. Dortmund. Bu da maraqlıdır. Bu oyuna mən baxmaq istəyərdim, amma heyf ki, daha maraqlı oyunlar var. Yəni Manchester City də yaxşı vəziyyətdə deyil bir qədər. Aston Villa'ya məğlub oldu 1-0. Hələ ki öz oyunu tapa bilmir. Düzdür, Haaland vurur, amma komanda ilə də öz oyunu tapa bilmir. Tijani Reinders doğrudan da komandanın liderinə çevrilib. Rodri olmadan. Çerki hələ ki yoxdur, bunu da nəzərə alaq. Amma Dortmundda zəif deyil. Yəni Dortmund hal-hazırda bir dənə məğlubiyyəti var. O da Bavariyadandır. Yəni amma Çempionlar Liqasında məğlubiyyəti yoxdur. Bəlkə də burada tilsim qırılar. Mən elə düşünürəm. Mən düşünürəm ki, Dortmundun tilsimi qırılar və Manchester City evdə bu fürsəti əldən verməz və qalib gələr. Yəqin ki, yəni 2-1 ya 3-1. Olsun 3-1. Manchester City olacaq. Sən nə deyirsən? Mən nəsə Dortmundun çox qol vurmağını gözləyirəm. Amma düşünürəm ki 3-2, 4-2 belə. Çox qollu oyun gözləyirəm Manchester City Dortmunddan.